Vitr namazında qunut tutmağın hökmü. Vitr namazında qunut saxlamağın hökmü. Yəni vitri qılanda qunut tutursanmı? Bu barədə alimlərin bir neçə görüşü var. Yəni rəylər mövcuddur. Hətta səhv eləmirəmsə 6-ya yaxın rəy var. 6-ya yaxın alimlərin görüşü var. Lakin yəni xulasə, racih qovlu zikr edim. Ola bilsin Allah təbaraka və təala eşidənlər üçün faydalı etsin. Daha üstün racih rəy odur ki, necə ki Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, namaz qılan, yəni vitr namazı qılan dua etməkdə, yəni qunut saxlamaqda ixtiyar sahibidir. Hərdən tərk edə bilər, hərdən tuta bilər. İstəsə davamiyyətli saxlaya bilər, istəsə davamiyyətli tərk edə bilər. Yəni heç vaxt saxlamaya bilər. Yəni bu birbaşa ixtiyar sahibi özüdür. Yəni bu rəylərdən biridir. Yəni o 6 rəydən biri bu rəydir və bu rəy daha üstün olan rəydir. Ona görə də yəni xülasə bunu qeyd etdim ki, yəni biləsiz, Şeyxülislam İbn Teymiyyə rahimehullah bu görüşü daha üstün sahib. Və buyurur ki, qunut saxlayan istəsə davamiyyətli qunut saxlaya bilər, istəsə ümumiyyətlə qunutu tərk edə bilər, istəsə hərdən tuta bilər, istəsə hərdən tutmaya bilər. Və bu görüş daha üstün olan görüşdür. Allahu əlam. İxlasla.com saytı tərəfindən təqdim olundu.